Ey, salam hər kəsə, bu mənim Fendos Gold və bugün mənim sizinlə danışacağım mövzu belə adlanır. 2015-də baxdığım filmlər. İzlədiyim filmlərin siyasında ən çox sevdiyim olub Focus 2015. Focus filmi həddindən artıq mükəmməl bir filmdir və ən ssenarisi ən çox sevdiyim olub. Bu filmin haqqında bir şey söyləmək mənə çətin gəlir, lakin istəsəniz əlbəttə bu filmi izləyə bilərsiniz. İkinci yerdə izlədiyim ən yaxşı filmlərdən biri Wild Card-dır. Bu filmdə iştirak edən baş rolda olan aktyor Jason Statham-dır. Ümumiyyətlə, Jason Statham-dan demək olar bütün filmlərini bəyənirəm. Və bu film biraz köhnə stildədir, lakin həqiqətən də çox yaxşı alınıb. Bu filmdə söhbət Kartdan gedir. Tam bu illəri Forsajda da iştirak edilmişdi, lakin mən Forsajı ümumiyyətlə heç bəyənmədim. Çünki ssenarisi çox sadə idi və o filmin əvvəlinə baxdıqda bilirdin ki, axırında nə olacaq. Ona görə də ki, o filmi heç sevmədim. Üçüncü yerdə izlədiyim ən yaxşı film Lucy olub. Lucy fantastik bir kinodur. Və indiyə qədər izlədiyim fantastik kinolardan demək olar ən əlasıdır və belə bir texnikaların olmasını ümid edirəm ki, gələcəkdə olar belə texnikalar. Bu illər hər kəsin səbirsizliyi ilə gözlədiyi bir film var idi məncə, Forsaj və Spectre. Spectre filmini mən ümumiyyətlə heç bəyənmədim və James Bond'un demək olar heç bəyənmədiyim bir filmi idi. Çünki bu filmdə ssenar həddindən artıq uzadılıb və çox yorucu idi. Bu filmi mən 50% izlədim və sonra dayandırdım. Bu il izlədiyim ən yaxşı film olub Solaxay. Solaxay ümumiyyətlə həddindən artıq çox yaxşı bir filmdir və bu filmin son trekini Eminem yazıb. Filmin ssenarisi də məncə çox yaxşı alınıb. Lakin belə ssenarilər məncə həddindən artıq çoxdur, lakin bu film biraz məşhur oldu. Bu filmin ssenarisində deməli Solaxayın sevgilisi ölür, sonra dövlət Solaxaydan onun övladını alır. Solaxayın əlbəttə keyfi olmur, çünki o sevgilisini itirmişdi, onun sevgilisi ölmüşdü. Dövlət ondan övladını almışdı, lakin Solaxay yenidən yarışa çıxır və davada sevgilisini öldürən şəxs ilə yarışa çıxır, onu öldürür. Onun sevgilisini o öldürməmişdi, lakin onun dostlarından biri onu öldürmüşdü. Bugün mənim sizlərə danışacağım mövzu belə idi. 2015-də baxdığım ən yaxşı filmlər, ən yaxşı film bu il mənə görə Solaxay oldu və Wild Card. Bax belə. Əgər bu videonu bəyəndinizsə, like edin, paylaşın.